Space xəbərə baxırsınız. Bugün vətən müharibəsində qəhrəmancasına döyüşüb, döyüş yoldaşları ilə birgə itkin düşən müddətdən artıq hərbi xidmət, hərbi qulluqçusu şəhid Elşən Yunislinin anım günüdür. Gəlin ətraflı süjetə izləyək. Şəhid Elşən Yunisli Şəmkir rayonunun Təzəkənd kəndində anadan olub. Evin kiçik oğlu olan Elşən həqiqi hərbi xidməti başa vurduqdan sonra vətənə bağlılığı onu yenidən hərbi sahəyə yönəldib. 2 ilə yaxın ordu sıralarında xidmət edir və döyüş yoldaşları ilə müharibəyə qatılır. Kəlbəcər istiqamətində gedən döyüşlərdə aktiv iştirak edir. Onun olduğu tabor düşmənin ondan çox postunu ələ keçirir. Müharibənin ilk günlərindən o sanki şəhid olacağını hiss edirdi. Hər zəng edəndə valideynləri ilə halallaşırdı. Müharibə başlayanda zəng elədi. Özü zəng elədi, danışdı, dedi, baba, 18 postları keçmişik qabağa, getmişik. Sonra ilə ayın biri günü bir də zəng elədi, dedi, baba, bu şərəfsizlərə bir güc verdilər. Bilmirəm, deyir, hardan gəldi bunlara güc, bizi güllə boran elədilər. Bir dənə ofiserimiz qalmayıb, hamısını vurdular. Çəkilmişik arxıya, göydən güllə yağış kimi yağır. Ölümündən 9 ay sonra Elşən Yunislinin nəşi qar altından çıxarılır və ailəsinə təhvil verilir. Elşənin anası Elmira xanım sonuncu dəfə telefon zəngində onu ağlamayacağı üçün də söz verib. İndi ana şəhid olan övladının son nəfəsini verdiyi torpağa baş çəkmək arzusundadır. Ağlama, ağlasam bir də zəng eləməyəcəm. Axır sözü bu oldu. 9 aydan sonra Elşən Ağdərədən 3 nəfər. Biri Göranboydan idi, biri Xanlardan, biri Elşən. 3 nəfər bunlar Dalqavaq tapıldılar. 9 aydan sonra möcüzədir. Bunların şəhidlərimizin, o Elşənlə tapılan uşaqlardır. Elə gəlməyə bir möcüzə idi. Bugün Elşənin şəhid olmasından 2 il ötür. Kimisi onun qəhrəmanlığından, kimisi də vətənə bağlılığından danışır. Qeyd edək ki, Elşən Yunisli ölümündən sonra vətən uğrunda cəsur döyüşçü və Kəlbəcərin azad olunmasına görə medalları ilə təltif olunub. Bundan başqa onun yaşadığı küçəyə adı verilib. Vasif Vaqifoğlu, Rəşad Əliskəndərov, Fidan Səfər, Space Xəbər, Şəmkir, Təzəkənd.